Mənim mümin qardaşım, ahirət can sirdaşım, haqla keçsin hər anın, kamilləşsin imanın, din bağın açsın çiçək, cümə günün mübarək. Möminə əziz bacım, namusum, qeyrət tacım, Zeynəb tək haq carçısı, Fatimə davamçısı, hicabın gözəl örnək, cümə günün mübarək. Şiyə qardaş, ol mətin, şiyəlik şərafətin, cismin Allah söyləsin, ruhun pərvaz eyləsin, yan şama pərvanə tək, cümə günün mübarək. Əli ruhu canında, eşq-i Hüseyin qanında, zülmə qarşı çıx ki sən, Allah desin min əhsən, haqdan al yardım, kömək, cümə günün mübarək. Hər çətinlik anında, ol məzlumun yanında, məzluma yardım et ki, çin olsun qəlbindəki, ruhun şad, qəlbin kövrək, cümə günün mübarək. Dünyanın halı yaman, zalıma vermə aman, yox söylə ki tağuta, haq səni uca tuta, olma sən qorxaq, ürkək, cümə günün mübarək. Beyyət et ki Məhdiyə, əzəmət tapsın şiyə, zühur etsin ağamız, ləbbək deyək hamımız. Sən mömin haqqa gərək, cümə günün mübarək. Haqq əhliyəm, haqq yarım, ya Hüseyndir şüarım, qoşulum haqq dəstəyə, dönüm bu haqq istəyə, xoylu haqqı eylə dərk, cümə günün mübarək.